Annotasiya. Latınca anatomik sözündən olub, qeyd aparmaq, əlavə etmək deməkdir. Ədəbi dildə annotasiyanın mənası kitab, jurnal və məqalənin məzmununu qısa şəkildə şərh etmək deməkdir. Annotasiyanın vasitəsi ilə şagird hər hansı bir kitabın məzmunu ilə daha yaxından tanış ola bilir. Annotasiyada aşağıdakılar öz əksini tapmalıdır. 1. Kitabın adı, nəşriyyatın adı, harada nəşr edilməsi, həcmi. 2. Kitabın müəllifinin adı və soyadı. 3. Kitabda nələrdən bəhs olunması, ideya məzmunu. 4. Kitabın nə məqsədlə, kimin üçün yazılması. Annotasiyanı əsasən, əsərin müəllifi yazır və məqsədini bir neçə cümlə ilə şərh edir. Nümunə. Sərəncam. Sərəncam fars sözü olub, əmr, göstəriş deməkdir. Bu söz köməkçi feillərə qoşularaq aşağıdakı müxtəlif mənalarda işlədilir. Sərəncam vermək, göstəriş vermək. Sərəncam almaq, göstəriş almaq. Sərəncam çəkmək, bir şeyi həll etmək. Qaydaya salmaq üçün sərəncam vermək. Göstəriş vermək, tədbir görmək, həll etmək, xitam vermək. Bu mənaları özündə ehtiva edən mətn sərəncam adlanır. Nümunə. Fərman. Fərman fars sözü olub, ali hakimiyyət orqanlarının qanun qüvvəsində olan sərəncam və ya qərarına deyilir. Məsələn, Azərbaycan Respublikası Milli Məclisinin fərmanı. Köhnə quruluşlarda hökmdarın, padşahın yazılı əmri fərman hesab olunurdu. Fərman rəsmi üslubun ən ciddi növlərindən biri sayılır. Əsasən, dövlət başçısı tərəfindən imzalanır. Nümunə. Əmr. Əmr ərəb sözü olub, bir işin görülməsi üçün verilən hökm və ya göstəriş mənasını özündə ehtiva edir. Aşağıdakı mənalarda işlədilir. Əmr etmək. Bir işin görülməsini hökmlə tapşırmaq, buyurmaq. Əmr vermək. Sərəncam yazmaq, nəşr etmək, elan etmək. Yazılı sənəd kimi, əsasən, hökumət orqanlarının idarə, müəssisə, təşkilat və s. rəhbərlərinin rəsmi sərəncamı hesab edilir. Hərbi komissarlığın əmri, məktəb direktorunun əmri, işə qəbul etmə, müəyyən işi tapşırma, komissiya yaratma, tədbir keçirmə, kitabça nəşr olunmağa təsdiq etmə və s. Nümunə. Hesabat. Ərəbcə hesabat sözündən götürülmüş bu sözün mənası, hesab sözünün cəmi olub, verilən tapşırığın yerinə yetirilməsi görülmüş işin nəticəsi haqqında məsul şəxsə, kollektivə, təşkilata, ictimaiyyətə yazılı şəkildə və ya şifahi verilən rəsmi məlumatdır. Sinif nümayəndəsinin təmizlik işlərinə baxan şagirdin, kütləvi işə rəhbərlik edən şagirdin sinif qarşısında hesabatı vacibdir. Hesabata verilən tələblər aşağıdakılardır. 1. Hesabat inandırıcı olmalıdır. 2. Hesabatdakı faktlar və rəqəmlər dəqiq verilməlidir. 3. Hesabatda təkrarlara, yorucu fikirlərə, yersiz statlara yol verilməməlidir. 4. Hesabat ictimai xarakter daşıyırsa, qorunub saxlanılmalıdır. Nümunə. Rəy. Rəy ərəb sözü olub, bir şey haqqında fikir, mülahizə, söz mənasını verir. Rəy əsasən aşağıdakı mənalarda işlədilir. 1. Bir əsər, tamaşa, konsert, kinofilm və s. təhlil və tənqidini ehtiva edən məqalə, yazı, resenziya. 2. Fikir, mülahizə. 3. Rəyimcə, rəyincə şəklində A.
Mence, sence, mene göre, sana göre, ona göre. B. Mən, sən, o. İsteyen kimi, mənim arzumca, sənin arzumca, onun arzusuna göre. 4. Rəy vermək, rəyə gəlmək, söz birləşmək şəklində razılaşmaq, sazişə gəlmək. Rəydə olmalıdır. 1. Rəyin başlığı, nəyə və kimə verilməsi göstərilir və səhifənin ortasında rəy sözü yazılır. 2. Rəyin ümumi məzmunu, bu və ya digər bir faktın həm müsbət, həm də mənfi cəhətləri təhlil olunur. 3. Rəyin nəticəsi, rəyçinin irəli sürdüyü təklif və tövsiyələr bir neçə cümlə ilə ifadə edilir. 4. İmza. Bu hissədə rəyçi adını, soyadını və atasının adını göstərir, qarşısında isə imzasını qoyur. 5. Tarix. Rəyçi imzasının altında bütöv şəkildə gün, ay və ili göstərir. Nümunə. Akt. Akt latınca actus sözündən olub, hərəkət, hadisə, cinayət işi deməkdir. Akt məzmununa görə rəngarəngdir. A. Cinayət aktı, B. Dövlət aktı, C. Və ya digər bir fakt açmaq üçün müəyyən edilən akt. Hər bir akt təşkilat tərəfindən ayrılmış komissiyanın iştirakı ilə tərtib olunur. Mürəkkəb və ya xüsusi akt isə bir neçə faktı əks etdirir. Belə akt ən çox xüsusi təftiş komissiyasının iştirakı ilə tərtib olunur və lazımı ali orqana təqdim olunur. Akt aşağıdakı ardıcıllıqla tərtib olunur. 1. Akt sözü vərəqin yuxarı hissəsində böyük hərflə yazılır. 2. Akt sözünün altında il, ay, gün və aktın tərtib edildiyi yer göstərilir. 3. Aktı tərtib edənlərin vəzifəsi, soyadı, adı və atasının adı yazılır. 4. Yoxlanılan hadisə haqqında dəqiq məlumat verilir. Burada hadisənin gedişi, materialın qiyməti, kəmiyyəti öz əksini tapır. 5. Yoxlamanın müddəti həm rəqəm, həm də hərflə qeyd olunur. 6. Aktın sonunda nəticə verilir. Burada məsuliyyət daşıyan və ya işə vicdanla yanaşan şəxs göstərilir. 7. Aktı tərtib edənlərin imzası aktın sonunda qoyulur. Nümunə. Protokol. Protokol sözü Yunancadan götürülüb. Protok ilk, birinci vərəq, kolos yapışdırmaq mənasını daşıyır. 1. Müşavirə, konfrans, iclas və plenumda söylənilən çıxışları və çıxarılan qərarı təzahür etdirmək üçün protokol yazılır. 2. Həmçinin hər hansı bir ictimai qaydanı, dövlət qanununun pozulması ilə əlaqədar tərtib olunmuş akta əlavə etmək üçün də protokol yazılır. 3. Daha geniş fəaliyyət sayəsində dövlətlər arası saziş, müqavilə və s. bağlanan zamanda keçirilən yığıncağın protokolu yazılır. Forma və məzmununa görə protokol bir və ya bir neçə məsələnin özündə əks etdirə bilər. Sadə məzmunlu protokolda çıxışların sayı, çıxarılan qərar nisbətən az olur. Şagirdlər sadə protokol formasına tam yələndikdən sonra 2 və 3 məsələni özündə əks etdirən mürəkkəb protokol forması ilə tanış olmalıdırlar. Protokolun forması aşağıdakı kimidir. 1. Protokol və onun nömrəsi vərəqin ortasında böyük hərflə yazılır. 2. Təşkilatın adı, tarix və yığıncağın keçirildiyi yer qeyd olunur. İclasda neçə nəfərin iştirak etməsi qeyd olunur. 4. Yığıncağı idarə etmək üçün sədr və katib seçilir. 5. Gündəlik məsələlər ayrı-ayrı bəndlər üzrə yazılır. 6. Vərəqin ortasında böyük hərflə eşidildi sözü yazılır. Müzakirə ediləcək məsələ qeyd olunur. 7. Çıxış etdilər sözü yazılır. Edilən çıxışların qısa məzmunu qeyd olunur. 8. Qərar. Bu iclasın məqsədini əhatə etməli, növbəti hadisənin işin yerinə yetirilməsi üçün hökm verilməlidir.
qərar bəndlər üzrə yığcam şəkildə öz əksini tapmalıdır. 9. Protokolun sonunda sədr və katib imza edir. Nümunə. Tərcümə-i hal. Tərcümə-i hal ictimai həyatın müxtəlif sahələrində istifadə edilən əməli yazı növüdür. Müxtəlif məqamlarda orta və ali ixtisas məktəblərinə qəbul olunarkən, işə girərkən, hər hansı ictimai-siyasi təşkilata üzv qəbul olunarkən, rəhbər vəzifəyə irəli çəkilərkən, mükafata təqdim olunarkən, şəxsin özü haqqında ətraflı məlumat verilməsi məqsədilə yazılır. Tərcümə-i hala verilən tələblər təxminən aşağıdakılardır. 1. Tərcümə-i halda şəxsin doğulduğu il, ay və gün, yer, Respublika, şəhər, rayon, kənd dəqiq göstərilməli. 2. Faktlar, həyatın mərhələləri, oxuduğu, işlədiyi yerlər, nailiyyətlər, təltifləri, ailə vəziyyət və s. ardıcıl sadalanmalı. 3. Tərcümə-i hal şəxsin öz xətti ilə yazılıb imza qoyulmalı. Tərcümə-i hal formasına görə sadə və mürəkkəb olur. İbtidai siniflərdə sadə tərcümə-i hal öyrədilir. Bu zaman şagird yalnız özü haqqında bildiklərini yazır. Mürəkkəb tərcümə-i halda isə həm özünün, həm də valideynlərinin həyatı, məşğuliyyəti haqqında məlumat verilir. Şagirdlərdə tərcümə-i hala dair tam təsəvvür yaratmaq üçün onları aşağıdakı ardıcıllıqla tanış etmək faydalıdır. 1. Başlıq, tərcümə-i hal. 2. Adı, soyadı və atasının adı. 3. Doğulduğu il, gün, ay, yer. 4. Məktəbə qədər olan dövr. 5. Məktəb dövrü. 6. Məktəbdə apardığı ictimai vəzifə. 7. Nailiyyətləri, mükafatlar, təltiflər. 8. Ailə üzvləri haqqında qısa məlumat. 9. Tərcümə-i halın yazılma tarixi. 10. Tərcümə-i halı yazanın şəxsi imzası.